190 manatlıq bir dəfəlik ödəmə üçün qeydiyyatdan keçən xeyli insan var. Lakin onların əksəriyyətinə ödəmənin təyin olunub-olunmaması ilə bağlı bildiriş göndərilməyib. Dövlət Məşğulluq Xidməti bildirişlərin göndərilməmə səbəbini və onlayn qeydiyyat barəsində edilən yenilikləri açıqlayıb. Mən işsiz kimi qeydiyyatdan keçmişim və bu barədə hələ mənə bir cavab gəlməyib deyir. Hazır 10 gündür keçmişim. Qardaşımdan özüm keçmişim. Hələ bu barədə mənə üzə dönüb mesajla bir iş gəlməyib elə bilir. Yəni bizdən başqa hələ keçən 50-60 nəfər var tanıdığımız uşaqlar. Yəni onlara da heç bir xəbər gəlməyib. Ağcabədi sakini Qəhrəman Rəhimov kimi 190 manatlıq bir dəfəlik ödəmək üçün qeydiyyatdan keçən, lakin hələ də heç bir cavab almayan insanlar var. Onları düşündürən əsas məsələlərdən biri də odur ki, hər hansı bir səbəbdən ödəmə təyin edilməyənlərə də bununla bağlı bildiriş SMS-i göndəriləcəkmi? Dövlət Məşğulluq Xidmətinin mətbuat katibi Əsmər Nəcməddin qızının sözlərinə görə, bir dəfəlik ödəmək üçün minlərlə müraciət var. Artıq 120 min nəfərə bir dəfəlik ödəmə təyin olunub. Vətəndaşlara ödəmənin təyin edilməsi SMS-ləri ilə yanaşı imtina bildirişləri də göndərilir. Artıq 20 min nəfərə imtina SMS-i göndərilib. Cavab mesajlarının göndərilməsi ilə bağlı konkret bir müddət yoxdur. İmtinada da imtinanın səbəbi də qeyd olunub. Məsələn, qeyd olunub hörmətli vətəndaş, sizin aktiv əmək müqaviləniz olduğuna görə, aşkarlandığına görə sizə bir dəfəlik ödəmə təyin edilməmişdir. Yəni vətəndaşlar kimlər ki qeydiyyatdan keçiblər, onlayn sistem üzərindən öz qeydiyyatlarını tamamlayıblar, artıq həmin işsiz statusunun təsdiq olunması və yaxud da ki, bir dəfəli ödəmə ilə bağlı imtina verilməsi və bunların hər biri ilə bağlı vətəndaşlara SMS göndəriləcək. Bu sadəcə olaraq mərhələli şəkildə həyata keçirilir. Qeydiyyatdan keçən bütün şəxslərə yaxın günlərdə bununla bağlı bildirişlər göndəriləcək. Daha bir məsələ isə e-sosial portalının onlayn müraciət bölməsində yeniliyin edilməsidir. Hazırda qeydiyyat zamanı həyat yoldaşının fin kodu hissəsində onun əcnəb olması və digər seçimlər qoyulub. Əvvəl isə bu yox idi və fin kodun yazılması məcburi idi. Ona görə də bəzən vətəndaşlar həmin hissəyə müxtəlif hərf və rəqəmlər yazmaqla qeydiyyatdan keçməli olurdular. Həmin şəxslərə də ödəmənin təyin edilməsində problem yaramayacaq. Həyat yoldaşının fin kodunu daxil edən zaman həm də bu bölmədən istifadə edə bilər ki, onun həyat yoldaşı varmı və yaxud da ki, əcnəbi vətəndaşdırmı və yaxud da ki, onlar ayrılıblarmı. Bu yeniliyə qədər kimlər ki, qeydiyyatdan keçmişdi, əgər onların müraciətləri uğurla tamamlanıbsa, yəni ki, müraciətiniz qəbul olundu sözü yazılıbsa ekranda, deməli bunun müraciəti qəbul olunub, qeydiyyatdan keçə bilib, digər o natamam olan hissəsini artıq məşğulluq mərkəzlərinin əməkdaşları sistemə işləyən zaman məlumatları vətəndaşla əlaqə saxlayıb öyrənəcəklər. Bir dəfəlik ödəmək üçün qeydiyyat davam edir.